Bakı Şəhər İcra Hakimiyyəti qarşısında Nizami rayonu Babək Prospekti 87-də yaşayan bir qrup qaçqın və məcburi köçkünlər etiraz aksiyası keçiriblər. Onlar Kanal 13-ə bildiriblər ki, qəzalı vəziyyətdə olan binada yaşayırlar. Bu azmış kimi binanın həyətində qazıntı işlərinə başlanılıb. Artıq həyatları təhlükə qarşısındadır. Dördüncü dəfədir ki, Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Acbala Abtalıbovla görüşüb problemlərini çatdırmaq istəsələr də buna nail ola bilmirlər. Ev inşa eləməli idi. Ancaq bizi köçürtmədən, həyat yan sahəmizi, uşaqlarımızın çıxacaq yerlərini zəbt edib, özünə ev tikib. Amma biz yenə də qəzalı vəziyyətdə olan binada yaşayırıq. Ünvanımız Babək 87, bir nömrəli yataqxana. Xətai rayonu. Yox, Nizami rayonu. Nizami rayonu. Xalqlar Dostluğu metro icra hakimiyyəti, yerli icra hakimiyyətinə, Bakı Şəhər icra hakimiyyətinə, Nazirlər Kabinetinə, Prezident aparatına, hər yerə müraciət eləmişik. Hamı sahibkarın tərəfindədir, hamı sahibkarı müdafiə eləyir. Bax, biz sakinləri müdafiə eləyən yoxdur. Biz hər an təhlükə altında, körpə uşaqlarımızla hər an təhlükə altında o binada yaşayırıq. Bizə Fövqəladə Hallar Nazirliyi tərəfindən deyilir ki, akt tərtib eləyənlər, deyirlər ki, sizin hər an binanız çökə bilər burada. Gözləməyin ki, binanız sağa uçsun, sola uçsun, neysə olsun. Hər an çökmə təhlükəsi var. Neçə ildir orada məskunlaşmısınız? 25 ildir. 93-cü ildən. Məcburi köçkünlər var. Məcburi köçkün də var, yerli sakinlər də var. Qarışıq, yerli sakin də var, məcburi köçkün. Ora nəyin yataqxanası, nəyin balasındadır? Nazir Nefit Kimya Təmir Tikinti Trestinin yataqxanası olubdur. Sonra verilib departamentə, trest dağılandan sonra. İndi hal-hazırda bir saylı Mənzil Kamunal Təsərrüfat Departamentinin nəzdindədir. Balansındadır. Nizami rayon bir saylı mənzil kamla təsərrüfatı. Siz bugün Bakı Şəhər İcra Hakimiyyətinə gəldiniz. Bu günləri biz Bakı Şəhər İcra Hakimiyyəti. 2-3 dəfə gəlmişik. Meri, Cənab Hacıbala Talıbovun qəbuluna gəlmişik. Qəbul eləmişik. Biz qəbul eləmişik. 2 aydır, noyabr, dekabr ayından bura. Biz bu binanın qabrısında, şaxtada, söyüqda bizi şaxta vurur. Bizi heç cürə vəhsinlə qəbul eləmişik. Biz Prezidentimiz bütün günü az təminatlı ailələrlə bir yerdə, xanımı ilə bir yerdə görüşür, süfrəsində oturur, biz stəkan çayını içir. Amma biz məmurun qapısına gəlirik, icra hakimiyyətinin qapısına gəlirik, yalvarırıq ki, bizi qəbul edir, o bizi qəbul edir. Səbəb də göstərmirlər, yəni qəbul edir. Heç bir səbəb göstərmirlər, amma qəbul edir. Çünki sərəncam veriblər, sərəncamlarını əməl edirlər, Eyni binada siz də yaşayırsınız, da? Hamımız eyni binadanıq, hamımız eyni binadanıq. Qeyd edək ki, həmişə olduğu kimi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.